Kanalımıza xoş gəlmisiniz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Milli Hidrometeorologiya Xidməti avqust ayında gözlənilən hava şəraiti ilə bağlı məlumat yayıb. Azad Qadınaza daxil olan məlumatda bildirilir ki, avqust ayı yay fəslinin ən isti ayıdır. Xüsusən də son 10 illiklərdə ən davamiyyətli isti hava dalğaları və ən yüksək temperatur göstəriciləri məhz bu ayda qeydə alınıb. Ötən illərdən fərqli olaraq, bu il 35 dərəcədən yüksək temperatur Bakıda yalnız bir dəfə qeydə alınıb. Ayın əvvəlindən bu günədək orta temperatur 5 gün ərzində iqlim normasından 2-3 dərəcəyə dək aşağı olub. Bu cür hava şəraiti Rusiyanın cənubundan, Qaradəniz üzərindən bizim regiona atmosfer hava cəbhələrinin daxil olması ilə bağlıdır. Növbəti nisbətən sərin hava dalğasının təsiri avqust ayının 14-dən 2-ci 10 günlüyün sonuna dək hiss olunacaq. Belə ki, arabir güclənən şimal küləyinin fonunda havanın temperaturu çox illik normadan aşağı enəcək. Paytaxtda maksimal temperatur 25-30 dərəcədən yüksək olmayacaq. Rayonlarda hava arabir yağışlı olacaq.